Bacım, ev eşi sahib olmaq istəyirəm. Əmi, mən istəyirəm ki, mən üçün elçi gedəsən. Ürəyə istəyirsə, laf belə gedə elçilər. Bacın ölməyib ki sənin. Deyirəm, uşaqlar yavaş-yavaş böyüyür. Mən də ki, gözünüzü qabağında qocalıram. Elçiliyə gedirik, hazırlaşın, elçiliyə gedirik. Tək elə bu evdə, obada, evdə, daroşkanın altında xeyir iş olsun. Nazilə, sən kimlə danz etdiyini farkında deyilsin. Nə? Nə, nə, deyirəm ki, yəni, sən bilsən kim üçün elçi geysən, hə? Nikolayın evi. Bazar günü 18:30-da. Xəzərdə. Baş sponsorlar Bərq Glukoza, Gold Naftalan, Malicə və İstirahət Mərkəzi. Sponsorlar Mərkəzi Univermağ, Madeira Mebel və Green Sky Travel təqdim edir.